Mənim iki kitabım var. Balaca Şəhzadə və Uzun Corab Pepi. Mən bu gedərdə isə Uzun Corab Pepi haqqında danışacağam. Onun müəllifi Astrid Lindgren'dir. Bir gün bir bağ varmış, çürümüş bir ev vardı. Orada Uzun Corab bir Pepi yaşayırdı. Onun 9 yaşı var. Onun nə atası, nə anası var. Uzun Corab Pepi bazı olanda anasını vəfat etmişdi. İndi o bilir ki, anası göy buludların içində yaşayır. Amma atası isə bir gün gəmiyə minilmiş, şimşək çaxanda bir adaya düşürmüş. Pepinin iki dostları var idi. Onun biri Tommy, bir də Annika idi. Bir gün Pepi atı ilə və meymunu ilə məktəbə gəlirdi. Müəllim birdən Pepidən soruşdu. 8-ə üstünə 4 gələndə neçə eləyir? Pepi dedi, 67. Müəllim dedi, xeyr, 12. Bir gün Pepi sitə gedirdi. Sit bitdikdən sonra Pepi evə gəlirdi. Bir də qapı döyüldü və Pepi uzadan qışqırdı. İstəyirsiniz gəli, istəmirsinizsə gəlməyin. Bircə oğru dedi, sən evdə tək yaşayırsan, Pepi deyir, xeyr, mənim yanımda cənab Nilsson da var. İkinci oğru deyir, ikinci oğru birinci oğruya deyirdi. Gəl qoy bu qızcığaz, bir də cənab Nilsson yatsın, sonra biz pulları oğurlayarıq. Bir gün Tommy və Annika həmşə məktəbdən çıxandan sonra Pepi yana gəlirdilər. Sonra Pepi deyir ki, gəlin, gəmi ilə gedək. Tommy deyir, və siz bir adaya düşmüşsünüz. Pepi deyir, xeyr, mən bir adaya düşməmişəm. Sonra Tommy deyir ki, biz kimsəsiz adaya gedirik. Sonra adaya getdilər, Pepi atasını gördü. Tommy və Annika qaçdılar, lakin kapitan onları saxladı və qayıtmalarını tələb etdilər. Kapitan